Yaxşı salamlayaq tamaşaçıları. Hər vaxtınız xeyir olsun. Bir daha bayramınız mübarək olsun. Bəli, Ramazan bayramını qeyd edirik. İkinci gündə artıq ansamblımız, qonaqlarımız buradadır, təqdimatları olacaq. Amma bir ifa ilə başlayaq. Bayram zəhmət olmasın, məlumatlarımız ekranda göstərilsin. Düzdür, bugün çalışacağız ki, konsertə yer verək bayramda, amma 15 apreldə yenə də biz ənənəvi buraxılışımızda davam edəcəyik. Sadəcə bayramdır, istəmirik ki, bayram günü hansısa müəmmalı ölümlərlə bağlı, təbii ki, onlar da araşdırması davam edəcək, amma hər halda müraciətlər, qeydiyyatlar davam edir. Qonaqlarımız xoş gəlib hər biri. Səfa gətirib, təqdim edəcəyik və bu gün həm də muğam da dinləyəcəyik. Nizam mənim, siz də xoş gəlmişsiniz. Xəyirə xanım, xoş gəlmişsiniz. Könül xoş gəlmişsən və İlhamə xanım, xoş gəlmişsiniz. Digər qonaqlarımız da olacaq təbii ki. Bir ifa işləyəcəyik, davam edəcəyik amma. Buyurun.
Gülzarım təzələndi. Bayram yeliyəsdi. Gülzarım təzələndi. Şadlıq gətirə. Xəlqə baharım təzələndi. Xəyala xanım, bravo, bravo, gəl nəyləşin, çox sağ olun, möhtəşəm, Nizami müəllim, möhtəşəm idiniz həqiqətən də, Allah can sağlığı versin, gəlin siz də əyləşin, əyləşin elə oradan zəhmət olmasa. Xəyala xanım da yeri gəlmişə muğam müsahibəsində iştirakçı olub, neçəci yerə? 2005-ci ildə. Mikrofon, o mikrofondan verəcəm sizə, buyurun, 2005-ci ildə.
Amil bəy, həm sizi salamlayıram, tamam. Həm bütün qonaqlarımızı, həm də ekran qarşısında bizi izləyən izləyicilərimizi salamlayıram. Xalqımızın bu müqəddəs bayramı mübarək olsun. Bəli, Space Telekanalı, mən elə deyəcəkdim, siz məni qabaqladınız. Mənim üçün doğma evim kimidir. Çünki məni ilk olaraq, ilk dəfə xalqa tanıdan muğam müsabiqəsi, birinci muğam müsabiqəsi, Heydər Əliyev Fondun dəstəyi ilə keçirilən birinci muğam müsabiqəsi Space-də keçirilibdi 2005-ci ildə. Mən də həmin müsabiqənin... Bəli. Mən Dövlət Televiziyası bilirdim. Yox, sonradan keçdi Dövlət. Sonradan keçdi Dövlət. Bəli, bir növrəsi belə hər şeyin ilki gözəl olur, ilki şirin olur. Bəli, ilk dəfəsi. Bu cür səsi biz niyə görməmişik? Niyə? Mən sizə söz verirəm ki, tez-tez çağıracağım sizi. Yaxşımı? Mən sizə də söz verirəm. Bax, o sözlərdən könlə də vermişəm, vüqara da vermişik, çoxlarına vermişik və əməl edirik. Biz Space-də söz verdiksə, əməl edirik. Yani buna emin güzel. Olun. Mənim üçün Space kanalı çok önemli. Bəziləri kimi ödəniş elə vesaire, bu da yoxdur bizdə. Səsi varsa bizim için önemlidir. O mövzuya ətraflı toplarıq birazdan. Birazdan inşallah. Üzam əlim nə var, nə yox, elə bir biraz köçəlmişsiniz. Bayramlar, yanın arxada nə var, mən götürüm onu. Ey bir canlı efirdir. Hə, verin onları, sındırırıq, sonra mənim maaşımdan tuturlar. Necəsiz? Salamlar olsun bütün Türk dünyasına, müsəlman aləminə. Və bəli. Mən bəri başlarından fürsət ikən burada bizim dünya azərbaycanlarımızı. Bəli, Azərbaycanlarımızı təbrik edirəm. Dərbənddən tutmuş Təbriz və Cənubi sayıram. Və ümumiyyətlə də birbaşa gedir çıxır Əfqanistan, Pakistan, bəli. İran, Kərkük, İraqda hamısı bizim soydaşlarımızdır. Bəli. Bayramlarını təbrik edirəm. Orucnamazlarını Allah qəbul eləsin. Və sözsüz ki, hər zaman televizorda, belə mavi ekranlarda bu illərdə çıxış eləməyə ürək dolusu biz danışırıq. Niyə? Ona görə ki, qələbə bizimlə olub. Ordumuzu alqışlayırıq, salamlayırıq ordumuzu. Dünən biz xeyirli salamlar göndərdik. Torpaqlarımızın bütövlüyü, Ali Başkomandanın necə deyərlər, rəhbərliyi altında bizim özümüzə necə deyərlər qaytarıldı. Və o da çox xoş oldu ki, həm Novruz bayramı, həm də Ramazan bayramları Şuşada, Xankənddə, ilk dəfə neçə ildən sonra. Orada məsələn əzan səsləndi, neçə dəfə olaraq tonqal yandırıldı, gözəl. Və bunlar hamısı gözəldir, biz də əlboş gəlməmişik bu bayramlara. Mən bilirsiniz ki, bu yaxınlarda Noruz şənliklərində, Noruz bayramı üçün yeni bir mahnım vardı. Mən bilirsiniz də bəstəkarlığım da var, belə təvəzzükarlıqdan da. Amerikada, New York şəhərində, Yahuda asilli Azərbaycanlıyımız var orada, Veronika xanım ifa elədi. Birbaşı New Yorkda, deməli, bütün müsəlman dövlətləri Noruz bayramı keçirəndə mahnım orada ifa olundu. Bu mənim üçün böyük qürur vericidir. Allah sizə ömür versin. Və bu bayrama da yenə əlboş gəlməmişik. İnsanlar canlı ifa eləyəcək. Mənim sənətçi dostlarımla Allah onların da hər birinə can sağlığı versin. Özəl sənətkarlar da ayrılırdı. Mən təqdim edəcəyim sonra. Mütləq, bir xahiş edim mi? Ola bilməz ki, səsiniz olmasın. Gözəl, səsim bana mı oxumayacaq? Xahiş edirik. Bir bənd, nə olar? Bak, bu ekskluzivləri edirik, ekskluziv hallar baş verir. Bir mikrofonu verin, oxuma mikrofonu. Yox, xahiş edirik. Bir bənd. Nə olar? Bak, yox, bir dəqiqə. Biz çoxunda belə hallar gördük. Hətta məndə yoxdur deyənlərin biz səsini eşitirik. İlahi, olmazın bir möhtəşəmliyi. Bak, sizdən eşitəcəm. Nə ifa edə bilər? Siz bilərsiniz. Nə ola bilər o? Valla, Nizam müəllim ürəyinə əsir olur. Sən bu kişiyə yaxşı pul versən, ancaq səni tərifləyir. Valla, söz verməyə peşmanam Nizam müəllim. İki kəlmədən bir Nizam müəllim. Mən oxumanı görməmişəm. Hələ ədəbə də qaytarır. Mən onu, yəni Nizam müəllim oxumanı görməmişəm. İndi görəcək. Nə xahiş edirik? Bir bənd, bir bənd. Bir bənd. Mən uşağımda, qarriyyət olmuşam oxumdan sonra. Gə Canlı. Bir bənd oxuyuruq, bir bənd. Gəlin, gəlin bura Yaşad mənim. Siz də gəlin, yubatmayın. Ya onu burada olacaq. Gəlin, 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 gəlin. Bir bənd. Yo, yo, indi. O olacaq, söz verirəm, olacaq. Bir bənd. Söz bilmirəm, bilmirəm. Eyb yox, hansı bir mahnı ola bilməz, zümzüm eləməmişsiniz. Deyə Yaşad mənim gəlib kömək eləyəcək. Gəl, görək qardaş, gəl. Kürdəmirdən bura gələnə kimi bilirik. 2 saat yarım çıxır. Bəli, salamlayırıq, xoş gəldin, bayramınla mübarək. Necə belə illərdə görürsün? Nə var, nə yox? Can. Niyə gedişirsən, qardaş? Qardaş, canlı yayım deyək, sonra görüşərsiniz. Gəl, gəl. Canlı deyək, oydu. Nizam əlim, xahiş edirik. Bir bən kömək eləyin, nə oxuya bilər? İlk dəfə olacaq elə məkəm. Nə mağınısı? Bakılı balası. Bakılı balası, oxu. Bu mikrofona, aha. Yeni ildə bir də mahnım çıxdı, anam xızı mağınısı. Onu da gənc müğəllimi Sahil Dağlı ifa edir. Çox gözəl dalındır.
İndi bir bənd. Oxuyub sözlərini bir bənd. Nə ola da cəmaət gözləyir. Bir bənd nəsə oxu da. Başlı balası oxu. Buyur. Başlı balası deyəndə Azərbaycanlıyıq, vətənimizi sevirik. Oxusam da Azərbaycandan oxuya bilər. Oxu. Ver, ben bir de Kürdəmir okuyayım. Elşad'ın bir yaxşı sözü var, deyir, aferin emirliler, bizim Kürdəmirliler. Allah hakkı, bir bayın. Hazır dostlar, hazır, dikkat. Azərbaycan mahnısı yine de. Azərbaycan mahnısı. Söz bilirler. Bileceğiz, könül kömeyleyin. Dünün bazı bir yeri kırdı ben. Buyurun. Niye? Diyandana, hara soğursan? Diyandana, Amir, diyandana. Ha, bırak öyle. Yaxşı, yaxşı, gedişatı da deyərik. Yaxşı, Yaqut xanım, Könül xanım, necəsiz? Bacılar qarışdırıram, değil mi? Qalsın orada. Abi, ben yaxşıyam. Mən də bizim dəyərli tamaşaçıları ilk öncə salamlayıram. Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Nə diləkləri varsa yerinə yesin inşallah. İnşallah, inşallah. Gözəlim, ürəyim İlhamə xanım. Çox sağ ol, amin. Mən də tamaşaçılarımızı salamlayıram, bu gözəl insanları, sənətkarlarımızı salamlayıram və bugün çox xoş oldu ki, belə gözəl insanlarla bir yerdəyəm və Ramazan bayramını təbrik edirəm xalqımızın müqəddəs bayramını, çox gözəl bayramdır. Allah hər kəsə can sağlığı, bol ruzu bərəkət versin. O zaman gəlin bir ifa işte könüldən canlı, o biri mikrofona Nizami müəllim də dəstək verəcək həmişə kimi. Və biz də davam edirik, gedişat da İlşad bəydən də ifa olacaq. Kürdəmirdə nə var, nə yox? Salamatlıqdır. Salamatlıqdır. Nə vaxt getmişsən sonuncu dəfə, onlar hazırlaşana kimi? Dünən Kürdəmirdə. Dünən? Bayramdır. Hə. Dünən bayramdır. Sən gedməmişsin? Yox. Mən dünən efirdə idim. Sonrası soruşma. Thank you.
sen mi ay sevgilim? Sensiz necə darıxmışam? Bilirsən mi ay sevgilim? Sensiz necə darıxmışam? Ötüb keçən o günləri düşündücə darıxmışam. Gözlərimdə üz gözümə ətin yayan təllər üçün darıxmışam. Saçlarımı sığallayan əllər üçün darıxmışam. Sevimli yan, sevimli yan, qəlbimə bax, gör nə üçün darıxmışam. Hər dəm məndən ayrı gəzir, hər dəm məndən ayrı gəzir. Küsmək üçün darıxmışam, ay aman, aman. Möhtəşəm, bir qısa aramız olacaq. Möhtəşəm, bax, bugün muğam müsabiqəsinin iştirakçılardır. Hər bir iştirak edəcək, təbii ki, Elşad Qarayevdən də ifaları işləyəcək gedişatda. Amma bir reklamlar deyə çıxaq. Reklamlar. Reklamlar. Bir daha bayramınız mübarək olsun deyirik tamaşaçılarımıza və təbii ki 15 aprel tarixində, yəni birinci günü inşallah verilişimizdə iştirak etmək istəyənlər gəlsinlər və indi gələn tamaşaçılar da izah edir ki, bayramdır. Baxmayaraq kimlərsə öz ənənəsini davam etdirir. Biz deyirik bayramdır. Bayramda ancaq insanların ruhu dincəlməlidir. İndi görək gedişatda nələr baş verəcək. Mikrofon hanım, nə edin mikrofonu? Mikrofonu, bəli, əlinizdə saxlayın. Eşad bəy, nə var, nə yox? Necə keçirdiniz bayramı dediniz? Tez olmadı, burada evi bir yaxda. Gecişmişdin də ona görə? Evi yox. Hara getdin, hara gəldin, haradan gəldin? Kürdəmirdə neçə gün qaldın? Kürdəmirdə haradasa bir gündə, nə qədər qalardasın? İndi gedəcəm, Allah qoysa, sabah da gedirəm. Ayda neçə dəfə gedirsən ora? Bizdən o torpaq çəkir ya adamlar. Şirvan zonası, bilirsən də özün. Sən Şirvanı görürsən, bir kəlmə Şirvan haqqında de. Gözəl diyardır, dağlar qoynunda. Mən burdan xalqımızı salamlayıram və bütün xalqımıza bu gözəl gün münasibətlə, bu bayram münasibətlə təbrik edirəm. Qoy günləri həmişə xoş geçsin, Azərbaycanımız gündən-günə gözəlləşir və biz sevinirik ki, biz zəfər salmış bir ölkənin nümayəndələriyik. Bəli, eşq olsun Azərbaycanımıza. Allah ordumuzu qorusun. Dünən nə qədər ordumuzun əsgərlərimizə Allah rəhmət eləsin. Əsgərlərimizə can sağlığı, şəhidlərimizə Allah rəhmət eləsin. Onların onsuz da məkanları cənnətdir. Amma bugün istəyirik ki, ifalara daha üstünlük verək. Eşad bəydən də ifa gələcək. İnstagramda Namil Xəlil səhifəsində gələn təbriklər var. Onlardan bacardığım qədər səsləndirəcəm təbii ki, gedişatda. Nə ifası olacaq ki, biz burada duraq çoşaq? Olacaq. Mən istəyirəm bir haşiyə çıxam. İcazə versən əgər. Buyurun, buyurun. Sabah mənim bir əziz dostum var, Kamil. Deməli, Şirvan şəhərində o balasının toyudur. Bütün dostlarla orada hamımız iştirak edəcək. Kim burada götürmək istəyirsə, mən gedirəm. Verirsən mi toyun pulun? Bəli, niyə vermirəm? Sən bilirsən ki, mən
Sənin toyunda da nə qədər oynamışam. Hələ də hələ də ayaqlarım ağrıyır. Ona görə qorxuram o ağrının həkimi də məndən çıxsın. Biz təşəkkürlərimi edəcəm Əşət bəy ona kimi hazırlaşdın. Mən hazırlaşdım. Məndə onda gəl bir yerdə onda biz görüm necə bacarırsan. Bax ekrana baxa-baxa təşəkkürlər edəcək. Birinci Azər Hüquq Mərkəzindən danış bizə hüquqşünasa ehtiyacı olanlar Tağ Hüseynova necə müraciət edəcək? Bəli, Tağ mənim əziz dostumdur, qardaşımdır. Hüquq işində o öz işinin peşəkarıdır. Həqqi mənada elə də. Çünki Tağıya mən bir-iki dəfə işim düşüb. Söz yox ki, biz dostuq ona görə. Amma ki, həqqi mənada hüquq sahəsində Tağının misli bərabəri yoxdur. Hüququ yaxşı bilir. Hamınızdan xahiş edirəm. Xahiş nədir? Belə deyirəm ki, əgər işiniz məhkəməlikdirsə, Tağ qardaşımıza bax, aşağıda nömrəsini deyəcəm, görürsən. Aşağıda da telefonlar yazılıb. Onu biraz böyüyün. 071-727-37-27 və 050-727-37-37. Allah ürəyim üzüldür. Yox, üzü o tərəfədir bu. Eybi yox. Digər təşəkkürümüz bizim narkomaniya ilə mübarizə aparan sağlam dünyadır. Bax, o cəhənnəmi analar yaşayır. Nə deyərdin, bax, övladları narkoman olanlara gəlsinlər mərkəzə, zəmanət verilir. Bax, necə səslənərdin? Mən səslənərdim ki, sağlam dünyaya. Heç mən də sağlam dünyaya gəlsinlər, həqiqə mənada çox... Ürəkdəndir, bax, o əzabı yaşayanlara nə deyərdin? O əzabı yaşayanları mən görürəm də, həqiqə mənada görürəm və böyük bir bəladır. Bu, dünyavı bir bəlada. Qlobal bir məsələdir. Qlobal bir məsələdir. Kimin evində... İçki düşkünləri, asıllı, mərc oyunlarını da bilirsən nə qədər insanlar pul qoyur. Onu üç aya sağaldırıq. Bəli, çox gözəl mərkəzdir. Amma onlara söz vermişəm, gedib orada konsert verəcək. Gedəcək, mən sizə aparacam həqiqətən. Yadından da mən söz verdim orada. Onun nömrəsini deyə oradan zəhmət olmasa. Onun nömrəsini. Qoy Nizami desin nömrəni. Nizami müəllimin mikrofonu orada işte. Deyə bu mikrofonlardan birinə deyin. Verin, hə, ver desin. Deyin Nizami müəllim, sizin gözünüz maşallah. Deməli, Allah Taala özü o insanları hidayət eləsin. Bizim fikrimiz budur. Bu cəmiyyətə inteqrasiya olsunlar. Allah onlara şəfa versin, belə deyək. Və mərkəzin də Sağlam Dünyanın telefonları 055-227-55-51 055, bəli. Təşəkkür edirəm. Əvvəli boşluq bilirmiş. Bilirmiş. Digər təşəkkürümüz ağrı həkimidir, alqoloq. Diz ağrısı, bel ağrısı, çina, əlimi xeyirliyə uzadım. Bax, buran ağrıyarsa, mütləq qayda demək bu sümük ağrısıdır. Kimə müraciət eləmək lazımdır? Zahar doktora. Bəli, zahar doktor. Əsas da yaşlı nəsil nümayəndələr bilirsiniz də, oturub duranda əziyyət çəkirlər, ağrılar olur. O Nizamiyyədə yaşlı nəsil oyunla başlayır. Hə, bilirsiniz necədir? Bu adam var, deyir ki, o bir kino var, deyir ki, yaxşın yağmağı mən biləm ha. Hansı gün Türk kinosu da gələcək? Yox, yaxşı, onu bilmək, bizdə deyir, yağış yağıza tutucundan göyə qalxır. Yox, onu yox, sabah hava nə olur, necə olacaq, onu deyir. Deməli, havanın dəyişməsi ilə insanda əgər yel xəstəliyi varsa, o da müraciət eləyə bilər, sponsor saniyəsi bitdi. İndi keçirin İFA-ya. İFA-ya. Ürəyimi üzdün, görək İFA-da nə inirsən. Bir dənə ürəyimi sol ver. Ürəyimi... O mikrofonu, könül. Otur burada. Ver bura, ver bura. Atalarda bir məsəl var, sirrini dosta demə. Atalarda bir məsəl var, sirrini dosta demə. Dostunun da dostu vardır. Çoxları and içəcək,
canına, vicdanına. Çoxlarım and içəcək canına, vicdanına. Dostluğun qədrin bilən qıyar mı yandı canına, qıyar mı yandı canına. Bu bulaqdan su içməmiş o biri bulağa tələsirik. Əldə qələm, əldə dəftər, sözdən sözə tələsirik. Ceyran kimi ayağı açıp düzden düze tələsirik. Yazda kışı fikirləşir, kışda yaza tələsirik. Bir deyən yox bu dünyadan, hara belə tələsirik. Ay aman, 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 aman. Yaraman aman da bağ aman ay aman ay aman ay aman ay aman aman ay aman ay aman ay aman ay aman. Bir cavan etdi sual, kim yaradır dünyanı? Ey bir cavan yan etdi sual, kim yaradır dünyanı? Ona həm söhbət olur, ona həm söhbət olur, söylədi bir piran yanı. Bilirəm gələn deyilsən, gözləyirəm yenə səni. Bilirəm gələn deyilsən, gözləyirəm yenə səni. Özgənin əyə yolsan da, Tanrım çox görməsi mənə səni. Sevgilim,
Seni satan bir gelsen sevgili, yanıram desem inanmırsan. Sevrem desem inanmırsan. Niye zulmünden usanmırsan. Ey benim kara gözlüm, ey benim senin sözlüm. Yollarına serelim kaş, yollarına serelim kaş, duvarına hörelim kaş, yüz yol ölüm direlim kaş, yüz yol. Mühteşem, mühteşem vallahi. Amel. Ben seni bundan sonra daha çok sevdim. Aman Hakkı Allah. Beyde, Allah'a and olsun. Ben hanımı birinci defa görürdüm. Bizim verişlerde olur. Sizin abi. Verişler. Sen sağ ol ki bak, böyle sesler, böyle istidatları. Çok sağ olun. Bu hanımın sesi. Könül hanım. Könül hanım. Allah size can sağlığı versin. Çok sağ olun. Ve siz indiye kadar rayondaydınız yoksa? Yok, öyle indem öyle o amelin, o da amelin siyasındadır. Yok, şey. Bakı'daydım. Ha, inşallah. Çok güzel dairesi var, çok güzel bahçesi var. Yağut Hanım da yok, babasını görmüşüm ben. Evet, işte, bayramda. Bahar bayramında bir yerde olduk, evet, bir bezişte olduk. Hele onda inşallah. Könül Hanım da vardı. Sadece senin gözlerinin onda tam görmeyip ki. Yok, o onu güzelliği... eynesiz gelmiştim de. Eynesiz gelmiştim. Amin, amin ben. Sağ ol. Sağ ol. Ben sana çok öz teşekkürüm bildiririm. Nizam Diyan da büyük tanışır. Ben sana öz teşekkürüm bildiririm Mehmet Aziz kardeşim. Şirvanlı beli olur da kardeş. Allah Şirvanlı Allah. Balası. Biz olan... Düz Azerbaycanımızın her yeri güzel ama biz Şirvan'da doğulmuşuz da kardeş. Allah köpeğiniz olsun. Sağ ol. Bitti mi? İcazı ola. Ha, şimdi Alev kaldı sonradan. Yok, fırsat iken ben bu efirde senetçi dostlarımı istedim, təqdim edeyim. Bir halde ki, hanendeler siz təqdim ediniz. Kemal Hanım'ı, Könül Hanım'ı, İlhamlı Hanım'ı, güzel sənətkarımızdır.
poeziyada, bədii qiraətdə gözəldir. Və mən istəyirəm bu kiçik ansambl, kiçik də olsa böyük sənətkarlardır hamısı, bunları təqdim edib. Deməli bizim hörmətli kamançı ustamız, çox hörmətli Vidadi Paşayevdir. Azərbaycan xalq çalğı orkestrinin özü də baş necə deyirlər, orada orada çalışır, solistidir həm də. Hörmətli çoxdandan dostlarımızdır. Bax orada Elşad Yanıb ayaq üstə mənim sənət dostumdur. Zərb alətlərinin mahir ifasıdır Elşad. Duruşa bak, bir duruşa bak. Sen Allah, o duruştan Allah yaratmıyor. Bak bak, eşk olsun, eşk olsun. Bak burada Fazil kardeşimizdi. Fazil müəllim özü bilirsiniz ki, həkimdi. Bəli, həkimdi. Özdəki... Mən o kişini hədəfəsində müxtəlif sənət adamı edirəm. Gəl ürək həkim edirəm, gəl ürək həkim. Nerohirurqdir. Və Hafiz bəydi, deməli, sintizatordur, belə deyək də, o klavişini alətlərdə. Və mənim tələbəm Şəhriyar Zirəli. Bu Şəhriyarı mən sizə deyim, dərslərə gəlirdi Zirəli, saat 6-da dururdu səhər-səhər. Zirə kəndi uzaqda axı, 2 kilometrdir böyle. Səhər-səhər dururdu, səhər 8-də, 9-da dərsə gəlib çatırdı. Yəni, zəhməti böyük olub sənətdə də onun. O, alqışlar arzulayıram. Buyurun. Özü də təqdim elə də. Zaman müəllimin təqdimatı ehtiyacı yoxdur. Hər şeyin təqdimatı. Amma doğrudan hamının yaşına aidiyyət olmayaraq təqdimata ehtiyacı var. Təqdimat... 15 yaşlı oğlan fərz eləyə qəfil kanalı çöndərdi. Bilməlidir ki, Nizam Məlidir. Belə deyək də, belə danışaq. Allah cəmi ölənlərimizi rəhmət eləsin. Şəhidlərimiz, ulamalarımız, seyidlərimiz, əhl-i beytimiz olmaqla bütün ümumiyyətlə dünyasının dəyişənləri. Mən son zamanlar, belə deyək də, Nizami Cəlloğlu deyirəm. Atamın adı ilə müraciət eləsinlər. O kişini də heç olmasa yad eləyək. Belə bu qədər. Qalanı Elşad deyə bilər. Allah ömür versin. Mən bir məsələni qeyd eləmək istəyirəm. İndi dedi Nizami müəllim, birdən bir ağlıma gəldi ki, qeyd eləyim. Bu yaxınlarda Füyüzat TV-də mənim bir müsahibəm oldu. Təşəkkür edirəm oranın rəhbərliyinə, çıxıram reklama. Bunu sosial şəbəkədə paylaşıblar. Mən bir ifadə işlətmişəm ki, biz istəyirik ki, əslində kəsib paylaşıblar. Övladlarımız, 5-6 yaşlı uşaqlarımız evlərdə, məktəblərdə, əgər bu Azərbaycan belə deyək, sektorunda, təhsil sistemində təhsil alırsa, qardaş ölkəmizdir, canımızdır, gözümüzdür Türkiyə. Amma Türkiyə kanallarının dizgi filmləri sayəsində onlar türk dilində danışır evdə. Deyirsən, get otağa getmir, koş otağa deyirsən, nə bilim, filan yerə gedir. Çabuk ol, ay sağ ol. Başlayırlar belə danışmağa. Bu barədə mən danışmışdım ki, bizim dizgi film kanallarımız çox olsun. Bax, bu niyyətlə mən danışmışam. Sağ olsun, biz 90% insan dəstək verib, 10% insan da deyir ki, rus dilində danışanda olurdu mu, ingilis dilində olurdu. Mən ana dilindən danışıram və belə bir söz də var, Şəhriyarın səhv eləmirəm. Sonra belə səhv deyim, doğransam da dilim, ana dilim ölən deyil, başqa dilə çönən deyil. Bu belə də qalacaq. Qısa ara verək, qayıdaq. Diqqət, gəl danış sosial kriminal layihədə iştirak etmək istəyənlər. Bazar ertəsi 15 aprel saat 12:00-a kimi Space televiziyasına yaxınlaşa bilər. Müəmmalı ölüm hadisələrini, sir qalan məqamları, Amil Xəlilin jurnalist araşdırması ilə şousuz olaraq araşdırın. Unutmayın, sizi sosial şəbəkələrdə bilərəkdən yayımlayıb gündəmə çevirmirik. Əgər real və dürüst araşdırma istəyirsinizsə, elə indi zəng edib qeydiyyatdan keçin, yaxud zəng etmədən birbaşa televiziyamıza yaxınlaşın. 15 aprel saat 12:00-da Gəl Danış yenidən araşdırmaları ilə görüşünüzə gələcək. Bəli, 15 aprel tarixində yaxınlaşırsınız Space televiziyasına. Qeydiyyatlarımız başlayır, WhatsApp nömrəmiz də aktivdir. Hər zaman deyirəm, müəmmalı ölüm hadisələrinə bağlı çəkinməyin. Adımlar atın və biz jurnalist araşdırması edirik və şovsuz olaraq. Bu da ayrı məsələdir. Ötən həftədə bilirsiniz ki, mən sosial şəbəkədə tamaşaçılarımız bilir ki, qarşıyam ki, bizim verilişdən və sağ olsun da hürmətlə də yanaşırlar, paylaşımlar olmamalıdır, etmirlərdir. Amma Vahid müəllimin bir çıxışı olub ki, o YouTube-da yayımlanıb və onu paylaşmışlar, hamısı silindi. Təşəkkür edirəm anlayışları üçün. Bir nəfərdə qalıbsa, o da SMM xidmətimiz tərəfindən şikayət olunacaq və geri götürüləcək şikayət. Özləri bilərlər. Ona görə də səslənirəm ki, hətta deyərdim ki, özləri bilsinlər, profilləri ziyan görməsin. Bu arada Daxili İşlər Nazirliyi bəzi TikTokerlərlə bağlı addımlar atır. Bu alqışa layiqdir. Çünki bəziləri çərçivəni aşıblar. Hətta mən deyim ki, indi bizdə aidiyyatı yoxdur, amma mən baxanda ki, kimlənsə paylaşım olunur, kommentarilərə baxıram, görəm ilahi.
Yəni elə adamlara elə şərhlər yazırlar ki, adam məhəttəl qalır. Mən niyə məhz sosial şəbəkələrdə qadağa qoydum? Yaxşı mənada çıxdım, pis mənada yox. Ona görə elədim ki, bunu ana övladını itirir, ata övladını itirir, ölüm hadisəsi baş verir. Ona şərh yazırlar ki, yaxşı olub sənin oğlun öldü. Biri yazır ki, elə ölüləsi oğul idi. Bax, belə hallara görə özümüzə aidiyyət yox ha. Tamaşaçıya görə, bizə üz tutan insanlarımıza görə biz istəmədik ki, onları sosial şəbəkədə İlhamə xanım bilir özü burada yaşayır o olayı. Düzdür, etiraf edirik ki, çoxları şo elədi, çoxları qurma hərəkətlər elədi, amma qurunun oduna yaşın yanmağı deyirlər buna. Amma biz qarşıyıq, biz istəmirik. Ona görə də anlayışla qarşılasınlar. İsmaildir, bizim İsmail İsmailovdur, SMM-də də həmçinin o cümlədə Nərgiz xanımdır. Bax, bunlar hər biri sizə məlumat verəndə bilin ki, mən tapşırmışam ki, birbaşa şikayət olmasın. Əvvəl xəbərdarlıq eləyin, imkan verin, qoy sözümü deyim. Əvvəl xəbərdarlıq eləyin, ondan sonra xəbərdarlıq edin, ondan sonra şikayətinizi edin demişəm və onlar da bu addımı atırlar əməkdaşlardan. Gedir söhbət. Qaynar xəttimiz Amil Xəlildir. Ekrandadır müəmmalı ölüm hadisələrinə bağlı. Dediyimiz kimi müraciətlərinizi ünvanlayırsınız. Bu danışmaq üçündür, bu oxumaq üçündür, bu da zəng eləmək üçündür. Yəni bu. O vaxt bir mahnı vardı. Vur zəngi, zəngi. Bir qısa bir bənd elə burada. Cesna. Cesna. Durma ayağa. Gecim mən. Sındırma amma mikrofonları. Vur zəngi, zəngi, zəngi. Eylə gəlsəzdən. Əyyamın əhəbətdən. Etmə mədbəd rəngi, dur zəngi, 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 eylə yar sən dəngi, əyyamı məhəbbətdə etmə mədbəd rəngi. Sözü telefonda demək olur, üzü qara telefonda etdi işimi ilə. Bu intizarlı söz telefonda demək olur, üzü qara telefonda etdi işimi ilə. Vur zəngi, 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 eylə yar sən dəngi, əyyamı məhəbbətlə ütmə mərbəd rəngi. Vur zəngi, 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 eylə yar sən dəngi, əyyamı məhəbbətlə etmə mərbəd rəngi. Hansı da bu? Bu mikrofon. 1993. Ay, o zamanlar. Bəli, o zamanların hansıdır? Mahnı. 90-cı illər gedir bu mahnı. Şahin müəllim, xoş gəldiniz. Siz niyə gedişirsiniz Şahin müəllim? Bundan ikinci dəfədir ha. Bu gün qayıb qoyuram, gələn dəfə. Şahin müəllim Gəncədən gəlir. Allah səhkim olsun. Uzaq yoldur. Allah mübəyisin. Versin bir daha təbrik edək xalqımızı. Ərimiz də düşər olsun. Qoy xalqımız həmişə əmin-amanlıq, firavanlıq içində yaşasın. Allah xalqımızı qorusun. Amin. Amin. Allah razı olsun. Növbəti ifalarımız da olacaq hələ gedişatda. Salamlar var. Çoxdur salamlar hər birinizə. Elə toplu formada çatdırıram. Bax, sən dedin, salam dedin, yadıma düşdü. Bizə Almasxan. Almasxan baxır Ağdam rayonundan çox. Almasxan, sənə salamlayıram, mənim qardaşım. Bizim Belişə baxır. Çox gözəl müğənnidir. Həm müğənnidə, həm xanəndədir. Bir gün xahiş eləm, onu dəvət elə. Mütləq nömrəsini Arzumana verərsiniz ki, biz onu da dəvət eləyək. Almasxan, Arzuman. Gör, nə yaxşı düz gəldi. Allah ömür versin. Öpürəm sizi. İfa gələcək yenidən. Nizam əlm, əlavəniz var nəsə? Yox, əlavəm yoxdur ki, biraz yaradıcılıqdan istedim. Bayaq dediniz, qeydim özünüz bu arada. Mən bilirsiniz ki, daha... Mən deyim, Elşad qardaşım danışar, heç olmasa tamaşaçılar bilməyənləri bilsinlər deyənə. Nizam, bilirsən necə deyil? Allah qoysa, gələn səbəb bir dənə qəşək. Yaradıcılığın 50 ili yox. Nizam əlimlə bağlı etir eləmişəm. Yenə elə. Güzel arxivlər çıxartmışlar. Bəli, bir de elə, nə olar ki? Yox, yox. Allah razı olsun. Bəlkə də Amin müəllim yeganə bu telemekanda belə insanlardan ki, əsl sənətçiləri gətir, dəvət edir. Onları işıqlandırır. Sağ olsun, birinci televiziya, Svet televiziyası, o cümlədən belə oğlanlar. Bizə şərait yaratdığı üçün elə rəhbərliyimizə təşəkkür edirəm ki, bax, belə sənətkarları biz yad edirik. İlhamə xanım, narahat eləmirik. Necəsiniz? Çox xoş. Necə gedir? Var, mikrofonu var. Bağışladım. Teatrda necədir vəziyyət? Yaxşıdır, şükür. Mən əylənirəm, dincəlirəm bugün. Çox doğrudan ruhum dincəldi. Gözəl sənətkarlarımız, gözəl insanlar, gözəl səslər, ifalar var olsun hamısı. Çox sağ olun. Teatrda da işlər gedir. Çəkilişdə olduğum, çox yoruldum.
neçə gündür. Yenə də sabahdan yenə başlayır çəkilişlərimiz. Ona görə bax, çox sağ ol ki, bugün dincəlirəm. Allah razı olsun, ona görə dəvət eləmişik. Türkiyə, Rusiya seriallarında çəkilmək rahat olar, yoxsa yerli seriallarda? Əlbəttə, yerli serialımız öz mədəniyyətimiz, öz adət-ənənəmiz, öz mentalitetimiz bizim xalqımızdan yoxdur. Bizim dəyərlərimizdən yoxdur. Tam səmimi. Biz bunları qiymətləndirməliyik. Xəyanət serialından xəbəriniz var mı? Vallahi, yaxşı. Bax, amma məlumatınız var, bilirəm. Tam səmimi çəkilərdiniz mi o serialda, o ssenaridə? Yox, mən bu yox, o, təklif olsaydı çəkilərdiniz mi? Bax, o mövzunu, ssenarini bilsəydiniz. Mövzunu bilsəydim, yox. Yox? Yox. Bizim mentalitetimizə uyğun olmayan heç bir yerdə çəkilmir. Aha, bax belə. Bu da bir bomba oldu. Gözəl, gözəl. Kim bilir? Aman Allah. Mən orada çəkilən öz tərəf müqabillərim, rejissora da təşəkkür edirəm. Onlar da belə bir mövzu seçib, uğurlar arzulayıram. Bir, heç nə deyə bilmərəm ki, niyə çəkirlər, niyə oynayırlar. Orada çox gözəl, dəyərli aktyorlarımız oynayır. Baxılır, ayırı gəlmişən serial. Baxılır serial, çox gözəl, dəyərli. Namus serialda birinci olur Space-də yeri gəlmişən, yayınlanan namus serialı. Dostlarım oradadır. Mənim Elxan Yunis kimi orada gözəl sənətkarımız var, aktyorumuz var, oynayır. Elxan demək olar ki, sözünü demiş, çox gözəl aktyordur, istedadlı aktyordur. Təbii ki... İstəmədiniz aydın məsələdir. Normal qarşılayırıq, amma bir məsələni qeyd edeyim. Bilmirəm, razı olarsın mənimlə, yoxsa yox. Məsələn, Türkiyə seriallarında bir özəllikdən danışanda nədir özəlliyi? Orada evlərin, məkanların dolu olmağıdır. Bilmirəm, ola bilər yanlış fikirdəyəm, amma sizdən istəyirəm dəstək. Bizdə sadəcə o sponsor baxımlandırmı, yoxsa rejissorun bəzən səhlənkarlığıdırmı? Bir evi götürürlər bəzilərinə aid da, kiraya bir villanı, içində bir oturacaq, masa, vəssalam, evdə bir əşyanı az görürsən. Amma Türkiyə serialları, Rusiya serialları daha dolu olur bu baxımdan. Senari baxımdan zəif ola bilər. Onların bir neçə serialına baxmışam. Yəni bizim bu dəqiqə belə söhbətimiz onlarda bir serialdır yeri gəlsə. Kəsilmə, amma Braziliya serialı necə idi? Hadisə, məkan, yer, nəticə. Belə olardı Braziliya serialları. Amma Türkiyədə olan qardaşlarımızın serialı uzun-uzadı. Yəni bir mövzu əməlli başlı, telefona zəng gəlməyi, götürməyi, kimdir, buna kimi gedirlər. Yəni buna kimi. Amma bizdə məkanların boş olmağını qəbul edirsinizmi? Mən bir şey deyim də, əzizim, mən çox seriallarda, çox rejissorlarla işləmişəm və mən 4-cü serialda Rövşən İsaqla işləyirəm. Rövşən müəllim, əjdaha, brend rejissor, gözəl insan, gözəl ssenarist, doğrudan və adət-ənənələrimizi, mentalitetimizi dəyərləndirən, xalqına, millətinə hörmət edən bir nömrəli rejissordur, deyəndim. Doğrudan gözəl rejissordur, gözəl insandır. Və məkan seçimində, baxımında çox diqqətlidir. Hər yerdə o insan işini, yerini bilir. Mən çəkildiyim bu 4-cü serialdır, heç bir boşluq görməmişəm. Hər şey gözəldir, hər şey yerindədir, hər şey səhiyyəsindədir. Yuxu kimində sizdə, bəli, orada doluluq var. Bəli. Və Rövşən müəllimin qələmi, eyni zamanda Elxan Xanalizadə eyni bərabər yazılır. Bunların o qələmi hər şeyi doldurur. Aktyorların oyunu, münasibəti doldurur. Bilirsiniz, yenə deyirəm, bütün aktyorlarımıza, rejissorlarımıza can sağlığı arzulayıram, uğur arzulayıram. Bu mədəniyyətə xidmət eləyən hər bir kəsə can sağlığı arzulayıram. Mədəniyyətimiz bizim böyük və dərindir. Allah ömür versin. Allah ömür versin. Komik obrazda çəkilərsinizmi cümləli obrazlarda? Çəkilmişəm əzizim. Bilirəm. Yəni bundan sonra çəkilərsinizmi o 4 sən çünki sizin o sonuncu da daxil olmaqla belə deyə obrazınız tam fərqlidir. Mən bilirəm, mən tamaşalarında oluram İlhamə xanımı, gülürəm. Amma çox maraqlıdır ki, efirdə amma kövrəldir bizi. Mən rejissor mənim dəvət edəndə çox komediya filmləri olubdu. Dəvət edəndə mən rejissora demişəm ki, siz mənlə mübzarsınız. Niyə? Doğrudan uzarsınız. Gör necə insan deyə, valla. Çünki... Adam barəyə deməz. Deməz. Valla deməz. Kur'an haqqı deməz. Valla pulumu almam. Siz... Hə.
içimdə olan o. Bəli, özünüzü orada görmürsünüz. Bilirəm ki, mən onu... Onu bilirsiniz amma. Amma bir də bilirsinizmi, mən sizi çox istəyirəm? Bilirəm, Amir, mən də səni çox istəyirəm. Məzlim, sən... Çox ya, həddindən artıq çox istəyirəm. Sən çox dəyərli insansan, sən çox gözəl insansan. Allah razı olsun. Çox sabahlı. Allah razı olsun. Çox gözəl insan. Nəyə görə? Bax, mən bu verilişə gəlirəm də, ekspert kimi. İnanırsınız, burada bir show yoxdur. Burada bir yalan yoxdur. Burada bir insanlara pis münasibət yoxdur. Space kanalına çox təşəkkür edirəm ki, bax, belə bir gözəl verilişdə hər zaman şərait, imkan yaradır. İnanın, insanların dərdinə real yanaşırsınız. Vallahi. Qiymətləndirirsiniz. Elə şeylər var ki, Amil onu efirə vermir. Nəyə görə? Həm şikayət edib o probleminlə gələn insanı pis vəziyyətdə qoymaq istəmir. Və yaxud da bayaq dediniz, sosial şəbəkələrdə yayımlanıb gülünç vəziyyətə düşməmişsiniz. Qoymuram, üçün, icazə vermirəm. Qoymur. Və o insanın arxada problemini həll edilmiş. Təşəkkür, İlhamə xanım. Minnətdarım. Allah razı olsun. Söz verəcək. Bir ifa. Qələbə rəqsi. Rəqsim görsün. O olacaq, narahat olma. O pis o qələbə rəqsi getsəydi bizim rahat olardıq, oturardıq rahat. Qələbənin yanında çalar. İnşallah şurada da ifa edəcək. O olacaq. Amma toplu olaraq bir ifamız da olacaq. İfa edəyin hamımız. Və sonra reklamdan qayıdandan sonra o ifalar təqdim olunacaq. Şahin mənim də gedişib, günah özündədir. O cümlədən digər qonağımız gəlir, o da gedişib. Bilmirəm, müqəssiri kimdirsə, amma mən deyiləm. Yəni, onu deyirəm bəri başdan. Bayramdır deyə bugün itiləməmişəm. Amma... Onu bağışlamaq olar mı? Onu bağışlamaq olar mı? Olacaq. Amma siz canlı olaraq hər biriniz qoşulun. İfa biri işte, tamaşaçılara... Lütfən. Buyurun da. Elmağan edirik. Oturun, oturun, oturun. Meysiz məzəsiz caniyə canan ola bilməz. Meysiz məzəsiz can ilə canan ola bilməz. Sevda dedi, hər kəsə meydan ola bilməz. Ariflər dindir ki, yerlədir şeyr ilə sənə. Ariflər
eşqin tamam nəşəsi viranəlikdədir, meyxanənin məlahəti məstanəlikdədir. Nəlül xəyalın çölümə dolsayacaq deyil. Nəlül xəyalın çölümə dolsayacaq deyil. Gizlin xəzinənin ay çox bir anəlikdədir. Vahi, əgərçi sənətə qiymət verir saxal, şeirində qədir qiyməti dürdanəlikdədir. Bir bəladır ki, yoxdur onun dərmanı. Məhəbbət bir bəladır ki, yoxdur onun dərmanı. Aşıq canı tərk etsə də ata bilməz cana. Məhəbbətin zəncirinə bağlanandan hər gecə salar zülf halqasına qəlbimdəki halqana. Özü məni rüsva edib, özü məni rüsva edib, özü mənə deyir ki, ey həqani, sus ki, deyir şikayətin zamanı. Ay, aman, yar, aman, ey. Bəxtimin günəşidir, bəxtimə doğan günə. Bəxtimin günəşidir, bəxtimə doğan günə. Qəlbimin arzusudur, qəlbində doğayan. Qəlbimin ateşidir, musiqi reklamlar. Diqqət, gəl danış sosial kriminal layihədə iştirak etmək istəyənlər. Bazar ertəsi 15 aprel saat 12:00-a kimi Space televiziyasına yaxınlaşa bilər. Müəmmalı ölüm hadisələrini, sir qalan məqamları, Amil Xəlilin jurnalist araşdırması ilə şousuz olaraq araşdırın. Unutmayın, sizi sosial şəbəkələrdə bilərəkdən yayımlayıb gündəmə çevirmirik. Əgər real və dürüst araşdırma istəyirsinizsə, elə indi zəng edib qeydiyyatdan keçin, yaxud zəng etmədən birbaşa televiziyamıza yaxınlaşın. 15 aprel saat 12:00-da Gəl Danış yenidən araşdırmaları ilə görüşünüzə gələcək. Sən də amma. Mən bildim. Sən bilirsən amma bildiyimi. Mən Respublikamızın xalq artisti Sadıq Zərbəliyevi burdan. Salam, bax bunun təməlin qoyan o kişidir. Sadıq Zərbəliyev. Evet, o da belə. Bəli. Bəli. Yo, hərdən belə, belə. Hərdən belə. Bəli, davam edirik. Salam eləyirik. Buyurun. Efirdəyik dostlar. Və qeyd edirik ki, 5-ci günü sabah efirimiz elə bu canlı ifalarımız sizə yenidən təqdim olunacaq. Üstəgəl, birinci günü, bazar ertəsi Allahın köməkliyi ilə Gəl Danış kriminal layihəmiz öz axarında davam edəcək. Bir eşitdim ki, Ağadadaş Ağayevi duelə çağırmısan. Bəli, inşallah. Harada çağırdın? Bu bayramlar biraz səngisi. Yox, hansı verilişdə?
Bizim qonşu kanal ATV-dir. Mən bilirsən ki, qonşu kanal sözünü sevmirəm. Dost kanaldır, ATV kanalında. Elcanın verilişində. Yox, yaxındır bura, ona görə deyirəm. Elcanın verilişində. Yox, Zaurun. Nəboğlu. Nəboğlunun verilişində. Aa, maraqlı. Amma çalışa bura bəlkə eləyəm. O da olar. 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 Amma yox, da Zaurun verilişində olubsa eybi yox. Zaurun verilişindədir təbii ki. Bizdə kirim. O da sən də gələrsən ora. Yaxşı. Arkadaş, onlar məni, mənəm hamısını çağıran. İfamız gələcək. Mütəllim müəllim gedişib. Bir mikrofonu verək. Mütəllim müəllim, öz də ki, siz, biz sizi tez-tez yad edirik. Bilirsiniz ki, sənətinizə də hörmətimiz sonsuzdur. Mən sizi doğrudan çox istəyirəm, ifalarınıza görə. Amma siz mənim verilişmə niyə gedişdiniz? Mən üzr istəyirəm dönəcəm. Estağfurullah, yox, üzr istəmək mənasını demirəm. Bağışlayın, üzr istəyirəm də. Yəni, biraz, mən dedim ki, çəkiləcək sonra... Yox, çəkiləndə də olsun, mən canlı kimi çəkirəm. Yox, mən o görə biraz üzr istəyirəm. Siz hansı bölgədən idiniz? Mən Şamaxı bölgəsindən. Harasından? Qurbançı kəndindən. Aa, Qobustan rayonu da. Qobustan rayonu, Qurbançı kəndindən. O Qobustan rayonudur, Şamaxı deyil. Eşq olsun, olacaq ha, biz Qobustanda yeri gəlmişik. Gələk mi sizə də? Biz gələndə siz yəqin gedərsiniz kəndə. Mən gələndə amir gəlir. Burada bu xalqın millətimizi Ramazan bayramı münasibəti ilə kim ki oruc namaz qılıbsa, hamısının orucun namazın qəbul olsun inşallah, bayramlarınız mübarək olsun. Bütün xalqımıza milləti yəni, təbrik edirəm. O gün bayram buraxılışına baxdınız, çox möhtəşəm qarşılandı, yeri gəlmişkən, birincilərdən olduq gəldanışda. Amma mən bu kişiyə yerdən əyləşdiyən kimi gördüm, rahat əyləşdi. Amma bilmirdim hansı bölgədəndir. İndi deyəndə Qobustandı, dedim, hə, onlar... Soruşuydun da mənim. Onlar yerdən rahat əyləşirlər. Ümumiyyətlə, yerdən əyləşib yemək də belə sağlamlıq da yeri gəlmişkən. Hələ bundan soruşu, hardansan? Qardaşımızı da tanıyaq. Adınız nə idi? Uzardan. Öz adamımızda, hansı kəndindən? Ləh kəndindən. Adınız nə idi? Rauf. Və sizin adınız nədir? Salam eləkim, mən də salamlayıram hər birinizi. Mən də Axsudan, Axsurayın Bizo kəndi. Bizo kəndi, olmuş ama kəndi. Şirvanları yığmışa burada. Hamımız Azərbaycanlıyıq ama bölgədir, təbii ki deməli. İfa gələcək həm mütəllim müəllimdən, ardından Şahin müəllim. Allah qismət eləsə, bu gün oxuyacaq Şahin müəllimdən. Və qələbə ifası olacaq qələbə dairəsinin yanında. 1-3 gündür deyir qələbələ. Onda başladı. Getdik. Allah Allah Nə sürprizdir bu, nə sürprizdir, nə sürprizdir. Dayan görün biz. Aa, qız, bu nə sürpriz? Fatimə Hacıbəy ilə alqışlayaq ürəkdən. Düzdür, bir balaca soyuqluq yaranmışdı, amma darıxmışdım. Nə etiraf eləyim ki, həqiqətən də darıxmışdım. Hiss eləyirdim, hər dəfə verilişdə adımı çəkdikcə hiss eləyirdim. Qəhətə rəhbəri vardı, buranın öz atası evi hiss eləyirdim. Bəli, düzdür. Mən buranın öz atam evi hiss eləmişəm, həmişə o sözü demişəm. Başqa kanallarda olsa da dedi, burada mütələşmişəm, o anda düz deyil. Xoş gəlmişsən. Nə xoş gəldin? Ürəyim sən istədim. Tez-tez gəl amma, bundan sonra barışdıq da. Mən səni zaten küsə bilmərəm. İnsan oman yerdən küsər. Bəli, o sözü mən deyirdim. Mən səndən, sən bilsən ki, səni çox istəyirəm. Amir başqa ekspertlərdən fərqli olaraq mənim gözümün qabağında böyüdü, belə deyim. 8 il, 9 il bir yerdə işləmişim. Mən Amiri çox istəyirəm. Bilirəm ki, Amir də mənə çox istəyir. Valla, çox istəyirəm. Mən sadəcə özü də bilir. Özü bilir mənə, hətta bu da deyir ki, qarışqa kimi işləyən adamdır. Sadəcə televiziyamla bağlı. Bu gün Space-də işləyirəmsə, mən Space-i müdafiə edirəm. Sabah ATV-də işləyirəmsə, yenə də Space mənim üçün doğmadı. İşlədiyim çünki çörəyə buradan qazanıram. Amma kimsə də kanalıma nəsə deyəndə, o da oldu, kiçik bir problem. Elə bilirəm ki, mənə deyir nəsə. Amma da barışdıq, bir daha sənin... Xoş gəl, gəl görüm, gəl bura gəl. Bir onda mütəllim müəllim, elə bax bu gözəli daha ürəkdən qulaq asacaq. Əyləş, mənim yerimdə əyləş, burada əyləş. Əyləş.
Sen sanırım sevinirim gözün oluyor. Sen sanırım sevinirim gözün oluyor. Seni görce elden gidip diyor. Seni görce elden gidip diyor. Gel dere güller dinle bülbüller dinle bülbüller. Tayfeden menlinin cüzcüsünü sureti rahman dediler. Seni bu hüsnü cemaliyle bu lütfiyle gören seni bu hüsnü cemaliyle bu lütfiyle gören korktular hak demeye döndüler insan dediler. Sureti besbini sordum ise her tayfeden menninin güçlüsünü yey sureti rahman dediler. Ay da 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 denem oh. Perişan dediler hal ehli Allah Allah ne üçünmüşçe perişan dediler. Düşmeli Ah!
ölümler. Ey Nesimi, ey Nesimi, demi İsa değilse nefesi, nefesi doğrular ona, ne için canlar yaramanama ona. Möhtəşəm, Mütəllim əlim, təşəkkür, əyləşin siz yerinizdə, qardaşlarımızı yenidən çağırarak vaxtımız çatarsa, əyləşin və bəli, Şamran, kömək eləyin, zəhmət olmasa. Bir mikrofonla bir təbriklərini də Allah, gəldin tələsi, ev yox, bugün canlı efirdir, belə hallar baş verə bilər, qoy olsun. Buyur, ay Fatıma Hacı Bəyli, necə gedir 75 minlik qadın ordusu ilə? Artmayıb sayı. Hər kəs salamlayıram, Space kanalına, başda rəhbərliyi olmaqla. Gəl, mənim doğma kollektivim, gəl dərdin danış. Adınız dəyişmir ki, formada? Yox, elə gəl. Gəl dərdin danış. Söz atırı mənə, görürsünüz buradan bura. Hər kəsin bayramı mübarək, Ramazan bayramı bağışlanmaq aydı. Amil də mənim uşağım kimi, təbii ki, onun səhvlərini bağışlayıram. Amma Amil məni buradan efirdən deyən nəyə deyirəm? Deyirlər, Amil efirdən qovalayıb. Yox, Amil... O sözü kim deyibsə, mən hətta açıq bir söz deyim. Bu söhbət necə çıxıb? Əslində, nədirsə, iki gündə, üç gündə elə barışıq-barışıq ardıncadır. Bizim İlham Mirzəyevlə də aramızı vurdular. Baxın, mən bunu açıq deyirəm, hətta onun bir sözü var, mən böyüklə elədim. Amma mən də deyirəm buradan ki, dünən mən təbrik elədim onu. Çünki İlham Mirzəyevi özünüz şahidsiz ki, hələ efirlərdə olmayanda gəl danışa mən çağırırdım. Buna şahidsiz. Sadəcə olaraq bizim aramızı bəzilər vurdu və o cümlələr də orada dedizdirilib. Siz bir gün danışarsınız İlham müəllimə, siz İlham müəllim sizə belə deyəcək, qulaqsın. Çünki efirdə də hətta o bilmədən belə bir cümlə işlətmişdi ki, bəziləri Fatıma xanımı qovmuşuq. O söhbət oradan çıxıb. Yəni, bunu biləsin. Amma bizim mübahisəmiz olub kiçik, bu qədər uzanmamalı idi, uzandı, oldu, keçdi. Tortu da maşallah, qəşək tort gətirmişsən, özə bilirsən ki, mən çox istədiyim tortlardandır. O tortu mütləq bu gün ağız dolusu qəbul edəcək. Bayram necə keçdi? Bayram, şükür Allaha, balalarım gəlb yanımdadır. Təbii ki, bayram yaxşı olur. Geçmirsən Almaniyaya hələ? Yox, hələ uşaqlar buradadır. Ona görə yəqin ki, sentyabr. İnşallah. Gedim, neçə aya qayıdacaqsən? Həmişə gedəndə vaxt qoyurdum ki, bir aya qayıt, üç aya qayıt. Üç aya qalmış. Üç aya qayıt. Yəqin ki, iş başlayır, ona görə tez qayıtmaq məcburiyyətində. Məktəbdə necədir vəziyyət? Şükür Allah.
Allah'a, her şey yaxşıdır, çok şükür Allah'a ve yeni grant layihəsinin qalibi oldum. Gəl onları alqışlayaq. Grant layihəsində qalib oldum ve yine deyirəm, bir daha hər kəsin bayramı təbrik edirəm, Ramazan uğurlu xeyirli gəlsin. İnşallah ki, amilə ata görək ən əsası. Mən onu səbirsizliklə gözləyirəm. Yəni, 4-cü dəfə nən olmaq arzulayıram özümə. Çünki Amil uşağı da mənim nəvəm sayılır. Amil necə ki, mənim oğlumdur. Heç o nənə yaşını da vermək olmaz ona. Elə bir 25 yaşı var, bax. Düz deyir. Heç kəs bilməsə də Amil həmişə efirdən mənim yaşımı deyil. Hər kəs bilir. Hətta mənə hərdən o qədər deyib ki, 65 yaşı var. Hamı mənə deyir ki, heç 65 yaş göstərmirsiniz. Zarafat eləyir, təbii ki. Mən də düzdür. İlk əvvəllər verişimə baxmırdım. Yalan nə deyim, əsəbiydim. Sonradan hərdən baxırdım. Bəzən buradan keçəndə, başqa verişlərdə də olurum, buradan keçəndə niskinlə çönüb baxırdım. Çünki mənim üçün həqiqətən doğma bir yerdir bura. Bu uşaqların hər birini çox istəyirəm. Başda təbii ki, amil olmaq. Elə əsr Ramazanı biz yaşadıq, yeri gəlmişsən. Dedim, dünən İlham müəllim, bugün Fatimə Hacıbəyli. Allah sizlərə ömür versin. Biz doyunca danışacaq bunları təbii ki, verişlərimizdə də. Mən də sənə uğurlar arzulayıram və uğurlarımı görürəm kənardan, sevinirəm həqiqətən. Ən əsası budur ki, arada inciklik də olsa, bugün biz bir-birimizə üzə gələndə utanmadan bir-birimizin gözünün içindən baxmağa bacarıq. Amma mən sizi bayram günündə gözlədim, dedilər, ola bilsin ki, bayram günü gəlsin. Bayram günündə gələcəkdim, uşaqlara söz vermişdim. Həmin günü anam xəstəxanaya düşdü təcili, həmin gecəni elə bir ki, bir gün ondan qabaq, yəni təzə çıxartmışam xəstəxanadan, ona görə... Mənlə danışanda həycanlanır həmişə belə, birinci halı deyil. Biraz nasıl. Allah ömür versin. Hər birinizə təşəkkür edirik. İndi vaxtımız yetdiyi qədər ifalara keçirik. Nə deyirəm, mən bugün burada efirdə görməyəmə, dostlar sevinsin. Bəli, bəli. Sevməyənlər də belə çat verib dört yerlə çatlasın. Bəli, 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 Allah ömür versin. Bəli, əziz dostlar. Qələbə manısı da var. Onu bəlkə başlığın ona keçək, sonra Şahin müəllimə keçək, yoxsa necə? Qələbə nə vaxt olacaq? Qələbə dairəsinin yanında biz danışacaq. Gözəl ifadə, mən eşitmişim. Əziz tamaşaçılar, bununla da bugünkü verilişimiz davam edir. Davam edir. Şahin müəllimdən ifa gəlir. Gəl Şahin müəllim, gəl bura. Vaxtımız çatacaqsa növbətə canlı ifaya da keçəcəyik. Mənə ifa eləyir, hamıda rəqsilərdir. Ay, sağ ol. Yaxşı. Nə ola, bacardığınız qədər bir neçə vaxt ayırın. İfa eləyin, vaxtımız çatsa. Orada mən yedimdə işim var. Onu oxuyum sonra qələbəndə. Vaxtımız çatsın da Şahin. Yaxşı, yaxşı, vaxtımız çatacaq deyirlər. Buyurun, verin ifanı. Hələ quşlar uçmamışdı bu dağda Günəş girdi otağıma səbdim Gülə gülə dedi mənə yatma dur Sevdiğin qız oyanmışdı bayaqda Sevdiğin kız uyanmıştı bayağıda
geniş kaynar kucağında şehri. Tamaşaçılarla sağlaşırıq, ama burada bir ifa olacaq, bir neçə ifa sabah təqdim olunacaq. Bir daha bayramınız mübarək olsun, neçə belə illərdə görüşək inşallah. Birinci günü görüşəcəyik.